Hər kəsə salam, bugün mən sizlərə kürə, təndir, kamin və həmçinin isti bacalarının izolyasiyasında istifadə oluna bilən seramik ədyal barədə danışacağam. Məhsullarımız Rusiya istehsalıdır. 1260 və 1425 dərəcə istiyə davamlı materiallardır. Məhsullarımız 3 formadadır. Gördüyünüz iç forması 30'un 30'a, qanlıqları 3 cm formasında, sok formalardadır. Bağlamada 16 ədəddir. Digər məhsulumuzun isə eni 61 cm-dir, qalınlığı 13 mm-dir. Bu məhsulumuz 1260 dərəcə istiyə davamlı materialdır. Rahat bir şəkildə qatlana, kəsilə bilir. Növbəti izolyasiya məhsulumuzun eni yenə 61 cm-dir. Qalınlığı isə digərindən fərqli olaraq 13 yox, 19 mm qalınlığındadır. Məhsulumuz 1260 dərəcə istiyə davamlı materialdır. İstənilən formada kəsilə, qatlana bilir. Məhsulumuz 1260 dərəcə və 1425 dərəcə növlərindədir. Videonun son hissəsində Anar Ustanın təqdimatında kürənin necə izolyasiya olunmasını izləyə bilərsiniz. Bu və bunun kimi digər məhsullardan xəbərdar olmaq istəyirsinizsə, Instagram səhifəmizlə eyni adda olan YouTube kanalımıza abunə olub, videoları bəyənib dostlarınızla paylaşa bilərsiniz.